Xoş gördük hər birinizi YouTube kanalımın izləyiciləri. Bu günləri sizlərə çox möhtəşəm bir metod göstərəcəm ki, bu yolla öz bank kartınızla 5 manat qazana biləcəksiniz və daha çox necə qazana bilərsinizsə, onları da sizlərə göstərəcəyəm. Videonu başdan sona qədər izləyin, heç bir yerinə irəli çəkməyin ki, bütün bunlardan xəbərdar olasınız. Və video keçid etməmişdən qabaq 10 saniyinizə ayıraraq kanala abunə olmağı, videonu bəyənməyi və bildirimləri açmağı unutmayın. Həqiqətən sizin dəstəyiniz bizim üçün çox vacibdir. Keçək videomuza. Və ilk əvvəl videonun açıqlama bölməsində və şərh bölümünə bir link verəcəm ki, həmin linkə giriş edəcəksiniz və həmin linkə giriş etdikdən sonra qarşınıza belə bir yer çıxır və göstərdiyim formada edirsiniz. Kapital Bank Az saytına daxil olursunuz və nəzərinizə çatdırım ki, bu qazancı yalnız Kapital Bank'ın kartını istifadə edərək qazancı əldə edə biləcəksiniz göstərdiyim formada. Və açılan menyuda debet bölümü var. Ora toxunuruq. Və burada göstərilən birinci bir bank cashback kartına daha doğrusu sifariş edirsiniz. Əgər sizin bu kartınız varsa, həqiqətən varsa və digər şəxslərin adına, qardaşınızın, bacınızın, ananızın, yaxud atanızın hər hansı birinin adına bu kartı yenidən sifariş verə bilərsiniz. Onun üçün sifariş et deyirik. Və gəlirik. Burada birinci yerə mobil nömrənizi yazırsınız. Buradan mobil operatorunu yazırsınız. İkinci yerin nömrənizi yazırsınız bura. Və şəxsi vəsiqəsinin PIN kodunu bura yazırsınız. Burada valyuta AZN olaraq qalır. Və burada referral kod istəyir sizdən, daha doğrusu bunu açırıq və burada göstərilən referral kod istəyən yerə eyni ilə ekranda sizlərə verəcəyim kodu eyni ilə bura yazırsınız və təsdiq et deyirsiniz və növbəti addımlar istəyir sizdən, yəni ki, telefon burada qeyd etdiyiniz nömrəyə bir 4 rəqəmdən ibarət kod göndərilir, həmin kodu yazırsınız və ardınca sizdən üzünüzü ekrana tutaraq soyadınızı istəyir, onu deyirsiniz və növbəti addımları da tamamladıqdan sonra sizdən kartı hardan almaq istədiyinizi soruşa bilər. Onu siz hardan almaq istəyirsinizsə eyni ilə yazırsınız, təsdiq edirsiniz və çox qısa vaxtda sizinlə bank əməkdaşları tərəfindən əlaqə qurulur və kartınızı gəlməsi barəsində sizlərə məlumat verir. Kartınızı alırsınız və etdiyiniz ilk əməliyyatdan 5 manat qazana biləcəksiniz və daha çox qazanmaq istədiyinizi sizlərə bildirdim ilk əvvəl və onu necə edə bilərsiniz? Əgər bir bank proqramı istifadə edirsinizsə, bir bank proqramına daxil olursunuz, ana menyuda cashback menüsü var, ora daxil olursunuz və cashback menüsuna yeni əlavə olunan dostluq tövsiyə bölümü var ki, ora giriş edərək öz referral kodunuzu göstərdiyim formada yaxınlarınızla paylaşaraq, onların hər birindən, paylaşdığınız hər bir kəsdən, etdiyi əməliyyatdan sizin balansınıza 5 manat əlavə olunacaq və daha çox qazanc əldə edə biləcəksiniz. Belə dostlar, bir videomuzun da sonuna beləcə çatdıq. Nəsə əlavə sualınız olarsa, videonun şərh bölümünü yazmağı unutmayın və sonda da videonun bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Bir sonraki videolarda görüşənə qədər sağ olun.